Fransa Afrika'daki siyasi gücünü itirir. Donald Trump'ın prezidentliği dövründə Birleşmiş Ştatların da qitədə maraqlarının zəifləməsi Rusya, Çin, hətta Türkiyə kimi aktorların fəallaşmasına şərait yaradıb. Bir sözlə, qitə yenidən bölüşdürülür. Dünyanın güc mərkəzləri zamanla dəyişsə də, hegemonlar arasında qlobal nüfuz uğrunda rəqabət hər zaman davam edir. Bu baxımdan hazırda Afrika qitəsi nəhənglərin mübarizə meydanına çevrilib. Qitə uzun müddət Fransanın xarici siyasətinin vacib hissəsi olub. 1830-cu ildə Əlcəzairin işğalı və 2-ci Fransa müstəmləkə imperiyasının qurulmasından sonraki dövrü bura daxil etmək olar. Lakin 2-ci Dünya müharibəsindən sonra mərhələli şəkildə davam edən müstəmləkəsizləşdirmə prosesi, ardınca Çinin iqtisadi və siyasi yüksəlişi, Rusiyanın aktiv, qlobal, regional oyunçu kimi yenidən ortaya çıxması Fransanın Afrikadakı mövqeyini getdikcə mürəkkəbləşdirdi. Fransa prezidenti Emmanuel Macron 2017-ci il seçki kampaniyasında yeni Afrika siyasəti vəd etsə də, onun sözləri ritorik olaraq qaldı. Rusiyada son 10 ildə Afrikada xüsusilə iddialıdır. Bu baxımdan təhlükəsizliyi, iqtisadi və mədəni sahələrdə maraqları tez-tez Fransa ilə toqquşur. Ölkə 2019-cu ildə Soçidə Rusiya-Afrika sammitini elan etməklə gələcəkdə qitədə öz izini genişləndirməkdə maraqlı olduğunu nümayiş etdirdi. Rəsmi Moskvanın əlaltısı sayılan özəl hərbi qruplaşma Wagner'in Afrikada fəaliyyəti artmağa başladı. Adda qruplaşma iqtisadi imtiyazlar qarşılığında bir sıra ölkələr üçün təhlükəsizlik xidməti göstərir. Lakin pərdə arxası Rusiyanın siyasi konsultasiya xidmətlərini həyata keçirərək bu ölkənin qitədəki siyasi proseslərə təsirini gücləndirməklə məşğuldur. Rusiyanın Fransa ilə maraqları qitədə xüsusilə 3 ölkədə, Liviya, Mərkəz Afrika Respublikası və Malidə toqquşur. Fransanın bu ölkələrdə hərbi varlığının azalması nəticəsində yaranmış boşluqdan istifadə edən Rusiya hərəkətə keçib. Həmin ölkələr Wagner qruplaşması ilə razılıq əldə edərək hərbi personal göndərilməsini təminat altına alıblar. Rusiyanın Afrikada nüfuz qazanmağa başlamasına səbəb təkcə ölkənin ağıllı diplomatiyası və artan hərbi təsiri ola bilməzdi. Bu həm də bəzi Afrika xalqlarının Fransanın qitədəki irsinə inamsızlığı və narazılığı ilə bağlıdır. Qitə ölkələrinin Fransa bayraqlarını yandıraraq Rus bayraqlarını qaldırması təbii ki, rəsmi Parisi narahat edir. Ölkə regiondakı təsirini bərpa etmək üçün Qərbi Afrika ölkələri ilə ərzaq və təhlükəsizlik sahəsində əməkdaşlığı, dəstəyi artırmağı planlaşdırır. Fransanın Afrikadakı rəqibi təkcə Rusiya deyil. Bugün Çinin qitədə ticarət və iqtisadiyyatda üstünlüyü danılmazdır. Çinin Afrikadakı mövcudluğu ilki mərhələdə olduqca müsbət qarşılansa da, zaman keçdikcə Afrika ölkələrini həm borc diplomatiyası, həm də investisiya müqavilələri ilə zəiflədib. Çinin əzəli rəqibi Birləşmiş Ştatlar da Afrikaya təsirli dönüş etmək üçün addımlar atmağa başlayıb. Bu baxımdan Biden ilk növbədə Afrikalıların G20 və BMT Təhlükəsizlik Şurasında daimi nümayəndəlik tələblərini dəstəklədiyini açıqlayıb. Ötən ay 2-ci Birləşmiş Ştatlar Afrika Liderləri Sammitində Biden administrasiyasının yaxın 3 ildə Afrikaya 55 milyard dollar yardım edəcəyi, habelə bir çox sahələrdə əməkdaşlıq olunacağı açıqlandı. Yeni aktor kimi Türkiyədə Afrikada turlar, sammitlər və forumlar vasitəsilə qitədəki nüfuzunu gücləndirməyə çalışır. Qlobal səhnədə daha əvvəl rol oynamağı hədəfləyən ölkə Afrika ilə əməkdaşlıq üçün mühüm potensial və imkanlardan yararlanmağı qarşısına məqsəd qoyub. Bu istiqamətdə 3 Afrika sammitinə ev sahibliyi edib. Qitə uğrunda Birləşmiş Ştatlar, Fransa, Rusiya, Çin, Türkiyə, o cümlədən bəzi yaxın şərq ölkələrinin mübarizəsi davam edir. Hələlik onu demək olar ki, Çin 255 milyard dollarlıq ticarət həcmi ilə iqtisadi sahədə ilk sıradadır. Digərlərinin yaxın zamanda bu rəqəmə çatacağı isə gözlənilən deyil.